Hər vaxtınız xeyir. Bu yaxınlarda maraqlı bir məqalə oxumuşdum. Qərar verdim ki, orada yazılanları sizinlə də bölüşüm. Həmin yazı insanların öz işlərində nə qədər vaxtda püxtələşdiyi ilə bağlı sorğu barədə idi. Sorğuda iştirak edənlərin əksəriyyəti bunun təxminən 2-3 ay çəkdiyini bildirib. Respondentlərin 9% isə sözü gedən prosesin 1 ilə qədər davam etdiyini deyib. Püxtələşmək. Püxtə sözü yetkin, təcrübəli mənasında işlənir. Yəni, püxtə olmaq o işin ustası olmaq deməkdir. Maraqlıdır ki, bu söz əksər hallarda püxtələşmək kimi işlənir. Amma sözün kökünün belə müstəqil işlənməyinə biz nadir hallarda rast gəlirik. Halbuki püxtə sözünü təcrübəli sözünün əvəzinə deyə bilərik. Gələcəkdə lazım olan yerdə lazım olan sözü istifadə etməyiniz arzusuyla hələlik.